əziz gənclər, MAQİN yeni buraxılışında hər birinizi xoş gördük. Gənclərin həm şəxsi, həm peşəkar, həm də akademik inkişafı üçün yaradılmış bir çox imkanlar var. Biz də MAQİN məhz elə bugünkü buraxılışında o imkanlardan bir neçəsini toplayıb sizə təqdim edəcəyik. Odur ki, kanalı çevirməyin, çünki bugün çox maraqlı bir mövzudan danışacağıq. Amma gəlin əvvəlcə birinci sujetimizi izləyək. Bildiyiniz kimi dost mərkəzlərində könüllü dost proqramı təşkil edilməkdədir və könüllü dost proqramının gənc dost alt proqramı üzrə 16-29 yaş aralığı gənclər fəaliyyətə cəlb olunurlar və 2 aylıq könüllü fəaliyyətini bitirən bu gənclərimiz müxtəlif qiymətləndirmə alətlərindən keçirlər. Qiymətləndirmə alətlərini uğurla başa vurmuş gənclər Nazirliyin tabeli qurumlarında, o cümlədən dost mərkəzlərində müvafiq departamentlərdə təcrübə keçmə fəaliyyətinə cəlb olunurlar. Bu təcrübə keçmə fəaliyyətinin həyata keçirilməsinə əsas məqsəd onların fərdi inkişafına müsbət təsir göstərmək və təkan verməkdir. Onlar müxtəlif departamentlərdə, o cümlədən bizim könüllülərlə iş şöbəsində də təcrübə keçmə fəaliyyətlərinə cəlb olunurlar. Bildiyiniz kimi, biz 2021-ci ildən etibarən könüllülərin asudə vaxtlarının səmərəli təşkili istiqamətində könüllü klublarını aktiv şəkildə həyata keçirməkdəyik. Təcrübə keçmə fəaliyyətinə cəlb etdiyimiz klub koordinatorlarımız da bu proseslərin tənzimlənməsinə, şəxslərin və könüllülərin klublara cəlb olunmasına birbaşa dəstək göstərirlər. ...2021-ci ilin sentyabr ayında mən könüllü dost proqramında könüllü fəaliyyətinə başlamışam və 2 ayın sonunda, noyabr ayında buradan məzun olmuşam və burada çox böyük uğurlar qazanmışam. Könüllü fəaliyyəti boyunca təkcə mən yox, bütün könüllülərimiz dost mərkəzləri daxilində 2 aylıq dövr ərzində vətəndaşların qarşılanması, onlara növbələrin verilməsi, vətəndaşların xidmət pəncərlərinə yönləndirilməsi, vətəndaşların məlumatlandırılması, məmnunluq səviyyəsi ölçülməsi üçün rəy sorğularının aparılması kimi bir sıra işlər görür. Mən könüllülərlə iş şöbəsində bir sıra işlərlə məşğul olan. Bunlara misal olaraq sosial media üzərindən kontentlərin tapılması və çəkilməsi, bununla yanaşı beynəlxalq tərəfdaşlıqların yaradılması üçün bəzi araşdırmalar edirəm. Habelə məzun olmuş könüllülərimizin qrup layihələrinin təşkilatçılığı və buradakı köməklikləri onlara göstərirəm və bu kimi digər işlərlə də məşğul oluram. İlkin öncə bunu demək istəyirəm ki, könüllülərlə iş şöbəsinin əməkdaşları və mərkəzlər üzrə təyin olunmuş məsul şəxslər hər bir könüllümüzün fərdi inkişafı üçün xüsusi diqqət və qayğı ilə yanaşırlar və bununla yanaşı onu demək istəyirəm ki, könüllü dost olmaq özü bir fərqlilikdir. Çünki könüllü dost mərkəzləri daxilində cəmiyyətin həssas təbəqəsi ilə işləyərək öz yumuşaq bacarıqlarımızı inkişaf elətdirirsiniz. Bütün gənclər tövsiyəm odur ki, könüllü dost proqramında könüllü olsunlar və qeydiyyatdan geçərək könüllərinə dostluq qata bilərlər. Hazırda məzun olan könüllü dostların qrup layihəsinin təqdimatıdır. Gəlin yaxına tanış olaq. Gənclər, yanımızda könüllü dostumuz Fidan var və qeyd etmək istərdim ki, Fidan monitoring şöbəsinin təcrübəçisidir. Fidan, bilirik ki, siz monitoring şöbəsində təcrübəçi olaraq fəaliyyət göstərsiniz və istərdik ki, burdan bizi izləyən dostlarımıza bu fəaliyyətiniz haqqında məlumat verəsiniz. Salam, ilk öncə. Təcrübə fəaliyyətim haqqında danışmadan öncə könüllü fəaliyyətim haqqında məlumat vermək istəyirəm. Mən 2021-ci il dekabr, 2022-ci il fevral ayları arasında 2 ay könüllü fəaliyyətdə olmuşam. Könüllü fəaliyyətimi bitirdikdən sonra isə təcrübələrə qoşulmağa qərarı aldım və bundan sonra mən monitoring şöbəsindəki təcrübə üçün müraciət etdim. Müsahibə mərhələsini uğurla keçdikdən sonra isə 2 aylıq təcrübə proqramında fəaliyyətə başladım. Burada mənim fəaliyyətim
Ümumi Dövlət Sosial Yardıma müraciət edən vətəndaşların müraciətlərini aktlaşdırmaq və bu aktlarını əməkdaşlara təhvil verməkdən ibarətdir ki, əməkdaşlar vətəndaşların evinə monitorinqə gedir və qanunla müəyyən olunan tələblərə əgər vətəndaşın müraciəti cavab verirsə, o zaman müraciət etmiş vətəndaşlara Ümumi Dövlət Sosial Yardım təyin olunur. Gənclər, hazırda yanımızda Məlikə var və Məlikə Könüllü Klublar layihəsinin koordinatorudur. Məlikə, istəyərdik ki, bu klublar haqqında və burada könüllülərin fəaliyyəti haqqında bizə məlumat verəsiniz. Könüllü klubları Könüllü Dost proqramının bir layihəsidir. Hansı ki, biz istəyirik ki, bu klublarla könüllülərimiz sadəcə mərkəzlərimizə fəaliyyət üçün yox, həm də vaxtlarını asudə keçirmək üçün nəzərdə tutulub. Həmçinin könüllü klublarının əsas məqsədi könüllülərimizin təkcə sosial sahə üzrə yox, həm də digər sahələr üzrə özlərini sınamaları üçün təşkil olunmuş bir layihədir. Hal-hazırda könüllü klublarında 11 klub fəaliyyət göstərir. İstəyirəm onlardan bir neçəsini sizə sadalayım. Yaradıcılıq klubu, film klubu, intellektual klub, fərdi inkişaf klubu. Bəs Məlikə, sizin koordinator olaraq fəaliyyətiniz nədən ibarətdir? Mən koordinator kimi klublarımız çərçivəsində təlim və masterklassların təşkil edilməsinə köməklik göstərirəm. Hansı ki, biz bu klublar çərçivəsində müxtəlif təlimçiləri cəlb edirik, müxtəlif masterklasslar keçiririk. Mən də bu prosesin kiçik bir hissəsiyəm. Dünya artıq rəqəmsallaşmağa doğru gedir və gənclərin bu istiqamətdə rəqəmsal bacarıqlarının inkişaf etdirilməsi çox mühüm məsələdir. Məsələ bu baxımdan gənclər üçün yaradılmış ən yaxşı imkanlardan biri də məsələ Teknes təqaüd proqramıdır. Hazırda elə studiyamızın qonaqları da məsələ o təqaüd proqramının proqram meneceri və eyni zamanda o təqaüdçülərdən biri bizim qonağımızdır. Xoş gəlmisiniz. Xoş gəldik. Bizə ilk növbədə maraqlıdır və gənclərimizə də əlbəttə ki maraqlıdır ki, Teknes təqaüd proqramı tam olaraq nədir? Teknes təqaüd proqramı 2021-ci ildən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin dəstəkliyi ilə İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyində start götürüb. Teknes təqaüd proqramının əsas məqsədi əmək bazarında İKT üzrə çatışmazlığı aradan qaldırmaqdır. Həmçinin ölkəmizi Qafqaz regionunda İKT üzrə yüksək səviyyəyə çatdırmaqdır. Bunun üçün biz İKT üzrə təlimlər üzrə gənclərə, həmçinin yəni Azərbaycan vətəndaşlarının hər çatdığımız qədər onlara təqaüd ayırırıq. Təqaüddən yararlanırlar, İKT üzrə biliklərə sahiblənirlər. Həmçinin onu qeyd edeyim ki, Teknes təqaüd proqramı yalnız Bakıda deyil, Azərbaycanın bir çox regionlarında da fəaliyyət göstərir. Məsələn, Masallıdır, Lənkərandır, Zaqatalıdır, Sabirabaddır, bu kimi regionlarda da bizim fəaliyyətimiz var. Yəni bizim əsas məqsədimiz həm Azərbaycan vətəndaşlarının İKT üzrə belə deyim, potensiallı şəxsləri üzərə çıxartmaq. Beləliklə onlar onların sayəsində bəli, əmək bazarında yaranan çatışmazlığı aradan qaldırmaqdır. Hal-hazırda bizim 618 nəfər məzunumuz artıq olub 2021-2022-ci akademik il üzrə və onu da qeyd edim ki, bu məzunların hər biri artıq işlə təmin olunub. Artıq, hər biri 618-i də? Bəli. Və artıq biz 2022-2023-cü akademik ildəyik. Bu üzrə isə bizim artıq 3000 aktiv tələbəmiz var. Hal-hazırda təhsil alırlar İKT üzrə müxtəlif proqramlarda. Və məqsədlərimiz böyükdür. Həmin 3000 nəfərin də bir çox qismini işlə təmin olunması bizim məqsədlərimizdən biridir. Yaxşı, keyfiyyətli təhsil alması əsas məqsədimizdir. Və İKT üzrə biz qeyd edeyim ki, 50-dən çox proqramı əhatə edir Teknes təqaüd proqramı. Yəni, proqram da çoxdur, keyfiyyəti də yüksəkdir. 618 tələbə çox böyük rəqəmdir. Yəni siz İKT sahəsinə, əmək bazarına 618 gənc qazandırmışsınız və o gənclərdən biri Zeynəb elə bizim qonağımızdır. Zeynəb, gəl əvvəlcə sizi tanıyaq görək. Siz harada təhsil alırsınız? Proqrama müraciət mərhələsi sizdə necə başlamışdı və hazırda o təqaüdçülərdən biri olmaq necə hissdir? Teknes təqaüd proqramının təqaüdçülərindən biriyəm hal-hazırda. Özüm İqtisad Universitetində maliyyə ixtisası üzrə təhsil alıram. Baxmayaraq ki, ixtisasım maliyyədə ancaq IT sahəsində marağım var. Əslində, mən rayonda yaşadığım üçün bu sahə mənə əvvəldən çox əlçatmaz olaraq görünürdü. Bilmiyorum, hansı rayon? Astara rayonda yaşayıram. Astara, Cənub bölgəsində. Bən.
Belə deyək, mən bu layihəyə əslində müəllimim tövsiyəsi ilə başvurdum. Hansı ki, Teknis Təqaüd proqramı vasitəsilə maliyyələşən Kodes Karavan iştirakçılarının biriyəm hal-hazırda. Kodes Karavan layihəsi nədir? Ümumi bu haqda məlumat verim istəyirsə. Kodes Karavan layihəsi, dediyim kimi, Teknis Təqaüd proqramı vasitəsilə maliyyələşir. Burada əsas məqsəd rayonda yaşayan və xanımlar üçün nəzərdə tutulmuşdur. Bilirik ki, statistikaya əsasən bu sahədə xanımlar sayı olduqca azdır. Bəli, bəli. Heç 30% təşkil eləmir heç. Və rayonda şəhərimiz bizə bu sahəyə əl çatmazlığı olduqca azaldır. Belə deyək, Kodes Karavan layihəsi əsasən full stack proqramlaşdırma üzrədir. Bəs full stack proqramlaşdırma nədir? Full stack proqramçı əslində saytın hər iki üzünü kodlaya bilən bir proqramçıdır. Belə ki, biz buna deyirik front-end və back-end. Biz əslində front-end dərslərimizi başa vurduq və apreldə layihəyə təhvil verdik. Hal-hazırda back-end üzrə dərslərimizi davam edirik. Və əslində İKT sahəsində qadınların cəlb olunması da bu baxımdan yaxşıdır. Xüsusilə də Cənub bölgəsindən, yəni milli bölgələrimizdən gənclərin cəlb olunması bu baxımdan yaxşıdır. Biz istərdik ki, elə Fidan xanım, siz o seçim mərhələsindən danışasınız ki, necə oldu ki, siz gəncləri seçdiniz, bu qeydiyyat prosesi necə oldu və gənclər bundan sonra, məsələn, bunu qaçıran gənclər daha sonraki mərhələlərdə nə etməlidirlər? Belə deyim, teknes.idda.az saytına baxa bilərlər. Bizdə ildə 2 dəfə elan olur, qeydiyyat açıq olur. Bu olur bir yaz aylarında, bir də payız aylarında. Yəni, növbəti dalğamız artıq payız fəslinin əvvəlinə düşür, sentyabr ayına təxminən. Biz orada artıq qeydiyyatı açırıq, proqramları qeyd edirik. Yəni, vətəndaş orada qeydiyyatdan keçərək öz istədiyi proqramı seçir. Məsələn, biznes analitik olmaq istəyir, proqramı seçir. Daha sonra onun bütün məlumatlarını, öz məlumatlarını doldurur. Orada motivasiya məktubu var, orada rezume hissəsi var və s. Bunları doldurduqdan sonra artıq biz həmin şəxslərin baxırıq bütün məlumatlarına, onları imtihana cəlb edirik. İmtihanda biz onların baza biliklərini yoxlayırıq. IT üzrə riyaziyyat, məntiq bilirsiniz ki, çox önəmlidir İKT üçün. Onları yoxlayırıq. Həmçinin ingilis dili önəmlidir İKT sahəsində, onun müəyyən səviyyədə olub olmamasını yoxlayırıq. Uğurlu keçən tələbələr imtahanla müsahibə prosesinə cəlb olunur. Müsahibə prosesində artıq biz onlara bir növ işə götürən kimi baxırıq. Baxaq onların digər bacarıqları, şəxsi keyfiyyətləri nə dərəcədədir. Bundan da uğurla keçən şəxslər artıq Teknis təqaüd proqramına 70-90-100% təqaüd qazanırlar. Onu da qeyd edeyim ki, axırıncı dəfə, yəni 2022-2023 akademik il üzrə ikinci dalğanın elanında 12 minə yaxın müraciət var idi. Biz bu 12 mindən bir hissəsini, yəni təxminən 3 minə yaxını qiymətləndirdik. Yəni, müraciət çox olur, rəqabət güclüdür. Həmçinin qeydiyyatdan keçmək istəyənlər onda bilsinlər ki, Azərbaycan vətəndaşları, 18 yaşdan yuxarı bütün şəxslər müraciət eləyə bilərlər. Bizim hətta 63 yaşında tələbəmiz də var. Bu da böyük bir uğurdur. Bəli, həmin tələbə hal-hazırda elektronika üzrə təhsil alır. Ona görə də istəyən, marağı olan hər bir şəxs, hansı ki, öz işlədiyi sferanı dəyişmək istəyir, hansı ki, universiteti yeni bitirib artıq İKT üzrə öz bacarıqlarını daha yüksək səviyyə çatdırmaq istəyir və s. müraciət edə bilərlər. Az öncə nitqinizdə vurguladınız ki, 50-yə yaxın və yaxud da 50-dən çox bir istiqamət var. Burada yəqin ki, ixtisaslardan daha spesifik danışacağıq. İstərdik ki, elə onlardan danışaq ki, məsələn, hansı istiqamətlərdə gənclər bu bacarıqları əldə edə bilərlər? Bəli, dediyim kimi 50-dən çoxdur proqram. Burada kiber təhlükəsizlik var, UX, UI design, 3D design var, daha sonra biznes analitik, data analitik üzrə, onu da bilirsiniz, müxtəlif bölgələri var. Bəli, bəli. Full stack-di, back-end-di, daha sonra oyun proqramlaşdırılmasıdır, helpdesk-di, SQL, müxtəlif proqramlaşdırma dilləri üzrə dərslər var. Hal-hazırda rəqəmsal marketing var. Bir neçə yeni proqramlar əlavə etmişik. Bu mikroservisdir, daha sonra Linuxdur. Bu kimi müxtəlif proqramlaşdırma dilləri, İKT-nin müxtəlif sahələrini əhatə edir proqramlar. Kodes Karavan layihəsində də həmçinin full stack proqramı keçirilir. Həmçinin qeyd edeyim ki, biz Kodes Karavan layihəsində Qara Dəniz təşkilatı ilə və USAID təşkilatı ilə əməkdaşlıq eləyirik. Yəni, bu Kodes Karavan layihəsini bir yerdə aparırıq. Onların da xanımların təlim almasında, təhsil almasında böyük rolları olduğu üçün biz bu məqsəd ətrafında birləşdik və bu cür Quba Lənkəranda xanımların
İKT üzrə təhsil alması üçün bir araya gəldik. Bu da Quba Lənkaran üçün... biraz ziddiyyətlidir əslində, fəritə baxımından. Bu gün araya gəldik və uğurlu bir layihədir əslində. Teknis təqaüd proqramı bir çox tədris mərkəzləri ilə əməkdaşlıq eləyir. Hı-hı. Hansı ki, bu tədris mərkəzlərinin əksəriyyətinin müəllim heyəti həmçinin xaricdən gətirilmiş beynəlxalq sertifikatları olan müəllimlərdir. Mərkəzin özünün dərs keyfiyyəti yüksək səviyyədədir. Bu da bizə ona imkan verir ki, bizim tələbələr yəni keyfiyyətli təhsil ala bilsinlər və bu təhsil sayəsində xaricdən də onlara təkliflər gəlir. Hal-hazırda elə təkliflər davam eləyir. Hansı ki, bizim bəzi tələbələrimiz var ki, dərsləri hələ bitməyib, amma indidən onların böyük bizim həm yerli, həm də xarici şirkətlərdən təkliflər var. Teknes təqaüd proqramı bunu əslində onlara imkan kimi təqdim eləyir. Həmçinin biz Teknes icması var. Bu bir Teknes təqaüdçülərinin ailə kimi formalaşması üçündür. Qrupdur. Bəli, icmadır. Orada biz çalışırıq ki, müxtəlif HR-larla, müxtəlif şirkətlərlə onları görüş dirək bir araya gəlsinlər. Onlar öz suallarını verirlər şirkətlərə. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin özü bu yolda bizə dəstək olur. Yəni şəbəkələşmə prosesində kömək göstərirsiniz. Bizə maraqlıdır ki, görəsən Zeynəb və eyni zamanda Coders Caravan layihəsi çərçivəsində bütün orada iştirakçıların siması olaraq siz o layihədən, eyni zamanda Coders Caravandan nə öyrəndiniz, nə qazandınız? Həm dostluq baxımından, həm bəlkə bilik bacarıq baxımından nələr qazandırdı bu layihə sizə? Əslində, Coders Caravan, karavanın mənası oradan gəlir ki, hər ayda bir dəfə Quba iştirakçıları üçün karavan Qubaya səfər edir, Lənkəran iştirakçıları üçün isə Lənkərana səfər edir. Bu səfər ərzində əslində biz soft skills bacarıqlarına yiyələnirik, hansı ki, ən yaxşı təlimçilər tərəfindən bizə təlimlər təşkil olunur. İstər zaman idarə olması ilə bağlı olsun, istər kariyeranın inkişafı ilə bağlı olsun, bir çox təlimlər alırıq. Full stack proqramlaşdırma iki yerə bölünür, front-end və back-end. Əslində, front-end təlimləri zamanı biz burada HTML, CSS, JavaScript və React proqramları biliklərini əldə etmişdik. Backend-də isə əsasən Python üzərindən gedirik və Django, SQL və Django kimi proqramların təhsilini alırıq. Heç biri mənə tanış deyil. Front-end üzrə təhsilimizi başa vurduqdan sonra biz aprel ayında layihə təhvil verdik. Bizim layihəmiz əsasən orqanik məhsulların satış səhifəsi idi, hansı ki, Fidan xanım da orada iştirak edirdi. Bizim üçün çox xoş oldu. Əslində, front-endi bitirdikdən sonra bizə çox yaxşı məlum oldu ki, artıq belə deyək, çox yaxşı işlər bacara bilirik. Hazırda da back-end üzrə təhsilimiz davam edir. İnşallah, iyul ayında da layihə təhvil verəcəyik. Layihə prosesi çox çətin və stresli olur. Düzdür, hər nə qədər siz bir təlim prosesinin daxilində onu eləyəndə müəyyən qədər həm də əylənirsiniz, amma istənilən halda yeni tanış olduğunuz sahə olduğuna görə biraz sizin üçün çətin ola bilər. Ümumiyyətlə, bax, İKT sahəsini siz dediniz, maliyyədən gəlmişsiniz, hazırda da tələbəsiniz bildiyim qədərilə. Bax, maliyyədən İKT-yə gəlmək, bununla bağlı bir təhsil almaq, sizdə hər hansı bir çətinlik oldu mu? Mən istərdim elə bunu tamaşaçılarımıza deyəsiniz ki, bəlkə o motivasiya olar bizim xanımlarımıza. Əslində, universitetə qəbul proses zamanı IT sahəsi haqqında məlumatım olsaydı, yəqin ki, IT sahəsində yönəlmiş olardım. Yox idi məlumatınız. Rayonda yaşadığımız üçün bizə əl çatmaz olaraq görünürdü bu sahə əsrində. Universitetə qəbul olandan sonra bu sahə haqqında daha çox məlumat əldə etdim, marağımı çəkdi və internetdən araşdırmağa başladım. Bu sahə üzrə türkcə və ingiliscə videolara baxırdım, ancaq bir yerdə professional dəstəyinə ehtiyac olduğumu hiss etdim. Keçid zamanı, yəni bu proqrama başvurduqdan sonra başa düşdüm ki, əslində həqiqətən də bu sahə tam mənə görədir və heç bir çətinliyim olmadı. Çünki Coders Caravan layihəsində dərslər sıfırdan başladı keçirilməyə və özüm məşğul olurdum, hansı ki, HTML və CSS biliklərini yiyələnmişdim özüm məşğul olduğum vaxtda və bu biliklər də mənə kurs zamanı çox kömək oldu. Ümumiyyətlə, hər hansısa başqa bir əvvəlcədən bacarıq, bilik sahibi olmaq lazımdırmı məhz bu layihə müraciət edin, yoxsa müəyyən qədər motivasiya kifayət edir ki, o layihədə sıfırdan öyrənəsiniz? Bizdə əslində proqramların da özü bir neçə hissəyə bölünür. Var sıfırdan başlamaq üçün, yəni junior səviyyədə
öğretmek için. Bir de var advanced seviyede, yani ki mid level seviyesinde insanlar, orta seviyede insanlar daha yüksek seviyeye çatmak için həmin programlara müraciət edirlər. Ama bir de baza bilikleri daha aşağı olan, yani sıfırdan başlamak isteyenler ise junior seviyesinde olan programlara müraciət edirlər. Dediğim kimi junior seviyesinde, yani aşağı seviyede müraciət edirlərse bu zaman onların İKT üzrə ümumi bilikleri olmalıdır. Yani onlar programlaşdırma dillerini en azından bilmelidirler. Yani necə, yani adını eşitmelidirler, yani İKT ümumiyyətlə ne deməkdir, analitik təsəvvür formalaşmalıdır. Təsəvvürü olmalıdır. Analitik düşüncə tərzləri olmalıdır. Yani riyaziyyatdan, məntiqdən müəyyən qədər bilikleri olmalıdır ki, bu biz bilək ki, o artıq dərsə davam eləyəndə uğurlu bir nəticə göstərə biləcək. Amma hansı ki daha öncə qeyd etdiyim kimi, əgər yüksək səviyyədə təhsil almaq istəyirsə, yəni orta səviyyədə bir belə deyim developer desə, proqramist desə, artıq o yüksək səviyyəyə çatmaq istəyirsə, bu zaman bəli, onun artıq müəyyən bilikləri olmalıdır. Məsələn, götürək advanced backend üzrə müraciət eləmək istəyir. Yəni yüksək səviyyədə backend proqramlaşdırma üzrə. Bu zaman artıq onun orta səviyyədə backend proqramlaşdırma üzrə müəyyən bilikləri olmalıdır ki, biz onu yüksək səviyyəyə götürə bilək. Bizə maraqlı görsən Kodus Karavanın savayı gənclər üçün başqa hansı təklifləri var? Məsələn bu proqram çərçivəsində. Bizim talent təqaüd proqramı var idi, teknis təqaüd proqramı daxilində. Bu zaman isə biz belə deyim, məktəbli şəxslərə, həmçinin universitetdə oxuyan şəxslərə dəstək göstərirdik ki, onlar xarici universitetlərə qəbul ola bilsinlər. Bəli, çox güman ki, artıq onu da eşitmişsiniz. MIT-yə qəbul olan tələbəmiz var idi, Dəniz Səttarlı. Həmçinin digər Hopkins Universitetinə qəbul olan və digər çox nüfuzlu universitetlərə qəbul olan tələbələrimiz var idi ki, hansı ki onlar da teknis təqaüd proqramı daxilində təhsil almışdılar. Talent təqaüd proqramı məktəblilərin son siniflərinə aid idi. Yəni 11-ci sinifdə oxuyan tələbələr, şagirdlər aid idi ki, onlar artıq təhsilini universitetdə, başqa digər xarici universitetlərdə təhsil almaq istəyirdilər. Bəli, biz onlara talent təqaüd proqramı çərçivəsində dəstək göstərmişdik. Teknis təqaüd proqramı çərçivəsində bir çox müxtəlif belə birlikdə təşkil etdiyimiz layihələr olur. Qadınlar üçün də var. Məsələn, qadınlar üçün məsəl üçün Şamaxıda, Bakıda xüsusi qruplar var, hansı ki təhsil almaq istəyən, ancaq buna maddi imkanı çatmayan, həmçinin belə deyim sosial təminatı aşağı olan qadınlar var ki, onlar da maraqlı idilər, potensialları var idi. Biz onlar üçün artıq xüsusi qruplar açdıq. Ümumilikdə teknis təqaüd proqramını İKT üzrə marağı olan, potensialı olan hər bir şəxsə məsləhət görürük. Bütün Azərbaycan vətəndaşları yararlana bilərlər. Aha, bir də siz qeyd eləmişdiniz ki, teknis təqaüd proqramı çərçivəsində müraciət eləyən və bu yəni layihədə iştirak hüququ qazananların bütün təhsil xərcləri ödənilir. Belə deyim, 70-90-100% təqaüd ayıra bilirik. Bu artıq namizədin qeydiyyat prosesində, imtihan prosesində və müsahibə prosesində topladığı ballardan asılıdır. Yüksək bal toplayırsa 100% təqaüd ayırırıq. Yəni onun artıq bütün təhsilinin maliyyələşdirməsi bizdən olur. Çox təşəkkür edirik gəldiyinizə görə. Sizə də uğurlar arzulayırıq ki, ümid edirik ki, bax bu yeni başladığınız sahədə uğurlarınız bol olar. Hər zaman həmişə səsiniz yüksəklərdən gələr və eyni zamanda Teknesin təşkilat komitəsinə təşəkkür etmək istəyirik ki, onlar məhz elə bu qədər çox sayda və istedadlı gəncləri bizim həm əmək bazarımıza, həm də cəmiyyətimizə qazandırırlar. Fəaliyyətinizə uğurlar arzulayırıq. Təşəkkür. Çox sağ olun gəldiyinizə görə. Çox sağ olun. Təşəkkür. Yaxşı, bu iş imkanlarından danışdıq. Bəs görəsən, o müsahibəyə gedəndə biz hansı bacarıqlara, biliklərə sahib olmalıq və müsahibə zamanı nəyə diqqət eləməli? Bununla bağlı da sujetimiz var, odur ki, gəlin izləyək. İnsanın cəmiyyətdə, xüsusilə də iş həyatında özünü necə təqdim etməsindən çox şey asılıdır. İstənilən vəziyyətdə insan həyatda özünü effektiv şəkildə göstərməyi bacarmalıdır. Bəs ümumiyyətlə, özünü təqdimat necə olmalıdır? Buyurun. Salam. Salam. Mahalləsizsiniz? Bəli. İş görüşməsi üçün gəlmişdim. Aha, buyurun, keçin, əyləşin. Siz deyəsən, iş görüşməsinə gəlmişsən? İş görüşməsinin ilkin dəqiqələrində artıq özünüz haqqında ilkin fikirlər də formalaşdırırsınız. Odur ki, içəri daxil olduqda qamətiniz düz, başınız yuxarı şəkildə olmalıdır. Qarşı tərəfdə özünüzə qarşı inam yaratmalısınız. Buyurun. Salam. Salam. Mahilə xanımdır. Bəli, buyurun. İş görüşməsi üçün gəlmişdim. Buyurun, keçin, əyləşin. Xoş gəlmişsiniz, necəsiniz? Yaxşıyam, sağ olun, siz necəsiniz? Biraz özünüzü təqdim edin, əvvələr harada işləmişsiniz, bundan danışaq. Deməli, CV-də də yazmışdım onsuz da, uşaqlıqdan bəri. Məlumatlar oxumuşdum, xüsusən də xeyirsevərliyi ilə bağlı.
Buyurun, biraz özünüz haqqında danışın. Mən Pərvin Piriyev, Bakı Dövlət Universitetində doktorantura üzrə təhsil alıram. Özünü inamlı görünmək o qədər kifayət deyil. Gərək nitqiniz də səlis olsun. Çünki sizin nitqiniz sizin haqqınızda bir hekayədir. Bu səbəbdən sözləriniz anlaşıqlı və ifadəli olmalıdır. Pərvin bəy, bayaq özünüzü təqdim elədiniz. Bəs ümumiyyətlə, sizi neyi seçməli inşa? Harada qalmışdınız? Pərvin bəy, özünüzü təqdim elədiniz, sizi tanıdıq. Bəs ümumiyyətlə, sizi niyə işə götürməliyik? Çox özür istəyirəm. Buyurun, problem deyil, buyurun. Unutmuşam. Heç bir narahatçılığı yoxdur. Bir dərdiniz. Buyurun. Heç bir halda telefonu səsli rejimdə buraxmamalısınız. Çünki bu iş görüşməsində hər iki tərəfin fikrinin yayılmasına səbəb ola bilər. Buyurun. Salam. Salam. İş görüşməsi üçün gəlmişdim. Sizə deyilən vaxtdan görün nə qədər keçib, niyə bu qədər gecikmisiniz? Xanım tıxacı da qalmışdı, tam başına gələ bilər. Çalışın, işə deyilən vaxtdan ən az 20 dəqiqə əvvəl gedib orada olasınız. Çünki gecikmə səbəbinizdən asılı olmayaraq, bu sizi qarşı tərəfə məsuliyyətsiz kimi tanıda bilər. Buyurun. Salam. Salam. İş görüşməsi üçün gəlmişdim. Buyurun. Tıxaca görə geçdim, üzr istəyirəm. Narahat olmayın, buyurun, keçin əyləşin. Gənclər sahəsində nə yeniliklər baş verir? Bax, bununla bağlı bir xəbərimiz var. Gəlin onu izləyək. Daha sonra isə qaldığımız yerdən davam edək. Elm və Təhsil və İqtisadiyyat Nazirlikləri tərəfindən rəqəmsal sahədə yeni peşəyə yiyələnmək istəyənlər üçün IT Akademiya Təhsil layihəsi üzrə ikinci dalğa adlı məzun günü keçirilib. Layihə 200-ə yaxın orta yaşlı, öz sahəsini dəyişmək istəyən şəxsə əhatə edib. Əsas məqsəd onların əmək bazarında rəqabətə davamlı olması və ölkəmizdə IT sahəsinin inkişafına təkan verməkdir. 45 yaşında olan bizim müdavimlər var ki, öz ixtisaslarını dəyişiblər. Bu həm də həyata yenidən bir başlamaq deməkdir, həm də yeni bir həyatda yeni bir səhifəyə başlamaq deməkdir həmin yəqin ki, insanlar üçün. Həmçinin də iqtisadiyyat üçün də belə insanlar çox olarsa, təbii ki, yeni dinamika, yeni ruh, yeni bir drive-dır, belə deyək. Akademiyada tədris edilməkdə olan ixtisaslar və hər bir ixtisas üzrə müvafiq istiqamətlər 4-cü sənaye inqilabı dövrünün və rəqəmsal iqtisadi tələblərinə və standartlarına uyğun olaraq yüksək səviyyəli peşəkar bilik və bacarıqlarının mənimsənilməsini təmin edir. İnanırıq ki, yaxın gələcəkdə IT Akademiya məzunlarının həm yerli, həm qlobal IT şirkətlərində yüksək ixtisaslı kadr olaraq karyera qurmasının şahidliyi edəcəyik. Bugün çox gözəl gündür, çünki 200-ə yaxın tələbəmizin məzun olmasını qeyd edirik. Onlar ən prestijli sahələrdən biri olan IT sahəsini seçiblər və yiyələniblər. Məzunlarımız iradəlidir və onlara çox gözəl gələcək gözləyir. Belə layihələr ölkəni inkişaf etdirib dünyaya inteqrasiya olmasına kömək edir. Biz əslində tələbələrimizə çoxlu kömək eləyirik işə qəbul üzrə. Nə məsəl üçün, bizdə kursumuzun içində HR blok var. O HR blokda biz tələbələrimizə öyrədirik necə CV eləməlidirlər, cover letter. Ondan sonra bizə əslində kampaniyalar özləri də müraciət eləyir ki, biz onlara CV-ləri göndərək. Artıq kim ki yaxşı oxuyur, ən yaxşı oxuyanları, ən yaxşı CV-ləri olanları biz şirkətlərə göndəririk. IT Akademiyanın tələbələri 25-45 yaşlı insanlarda olan artıq işləri var və onlar buna baxmayaraq gəlib IT kursda işdən sonra ailələrini saxlayıb gəlir IT kurslarını öyrənirlər. Ona görə maraqları hədsiz dərəcədə yüksəkdir. Qeyd edək ki, IT Akademiyada təhsil alan tələbələrin 20%-i artıq işlə təmin edilib. Tədbirdə tədris müddətində uğurlu nəticə göstərən 11 məzun sertifikatla təltif olunub. Kursun üstün cəhəti odur ki, bir dəyişiklik olacaq inşallah ki, deyək işimdə. Biliyimdə, sahəmdə və bu kursu qurtarmağım, gələcək kariyeramı qurmağımda, gələcəyə doğru addımlamağımın böyük bir təsir edəcək. Müraciət eləməyimin səbəbi proyektlər hazırlamamıza köməklik göstərirlər. Yəni, bu kursu bitirdikdən sonra bizim birdən çox, yəni 5-ə yaxın proyektimiz olacaqdır. Və bu proyektlər işə girərkən də bizə təcrübə istədikləri üçün bu proyektləri diqqətə alırdılar. Onun üçün də müraciət elədim. Artıq 3 aydakı kursu bitirmişəm və demək olar ki, IT sahəsində uğurlu çalışıram. Freelance olaraq, proyekt işi olaraq və şirkətlərə CV atıram, amma mən xoşlayıram proyekt olaraq freelance işləməyə. IT ümumiyyətlə baxsaq gələcəkdir, IT-də
olan iş və perspektivlər heç bir başqa sahədə yoxdur. Ümumiyyətlə ki, IT çox gərili bir şeydir. Orada bir patolog yoxdur ki, sən orada 5000, 6000, orada 10000, 15000, 20000 daha qazana bilərsən. O artıq sənin işləməyindən asılıdır və sənin istəyindən asılıdır. Tədbirdə həmçinin millət vəkilləri, ali təhsil müəssisələrinin rəhbərləri, adiyyəti dövlət qurumları və şirkətlərin nümayəndələri iştirak ediblər. Gənclər, sizin inkişafınızla bağlı imkanları tapmaq və sizə göstərmək bizdən, bundan yararlanıb özünüzü inkişaf etdirmək isə sizdən. Bizi sosial şəbəkələrdən izləməyi unutmayın. Sizə maraqlı olan mövzuları müzakirəsini maqdə görmək istəyirsinizsə, çox rahatlıqla bunu bizə yaza bilərsiniz. Hələlik isə sağ olun, salamat qalın.